Manatın dollara nisbətən qiymətdən düşməsi xaricdən alınıb ölkəyə gələn bütün malların qiymətlərinə önəmli təsir etdi. Bu hal həm də yenicə qiymətləri endirilən dərman vasitələrində də müşahidə olundu. Dolların məzənnəsinin kəskin dərəcədə qalxaraq üzən məzənnəyə keçməsi, manatın isə devalivasiyaya getməsi son günlər paytaxt apoteklərində satılan dərmanların da qiymətinə təsirsiz ötüşmür. Belə demək mümkünsə, dırnaqarası işbazar bu fürsətdən istifadə edərək bütün dərmanların qiymətində süni artım edib. Adicə bir şeydir qrip üçün. 40 qəpiyi dolu 63 qəpiyi. Paytaxt apoteklərində kiçik bir müşahidə aparmaq qərarına gəldik. 16 ildir ki, şəkər xəstəliyindən əziyyət çəkən Nazilə Baxışova deyir ki, hər 6 aydan bir aldığı bu dərmanın 56 manat qiyməti artıb. Sistem alıram, sistemi 60 manata bir həftə bundan qabaq almışam, indi deyir 106 manat. 56 manat qalxım ola bilməz axı. Neçə faiz elir bu? Çəkiliş apardığımız apteklərdə Tarif Şurasının dünən verdiyi qərardan sonra həqiqətən bəzi dərmanların qiymətinin 45% artmasının biz də şahid olduq. Aptek sahibinin sözlərinə görə bu sahədə bahalaşma təbii prosesdir. Çünki dərmanların demək olar əksər hissəsi xaricdən gətirilir. Alış xarici valyuta ilə aparıldığından qiymət artımı da qaçılmazdır. Tarif Şurasının siyahını bizdə hal-hazırda hazırdır. Həmən qiymətlərlə apteklərimiz satış eləyir. Bəzi dərmanlar tarif siyahına düşməyən biraz qalxıb. O da baxır firmaya. Hansı dərman, ən çox hansı dərmanların qiymətində artım var? Artım yeni var. Tarif şurasının qərarından sonra. Elə bir ki, tarif şurasına hansı daxil olmayan dərmanlar, onlar qalxıb. Neçə faiz? Eləsi var ki, 30%, eləsi var 45%, 20%. O firmadan asılıdır, bir də dərmandan asılıdır. Tarif Şurasının katibliyinin təhlil və tənzimlənmə şöbəsinin müdiri Sadiq Əliyev isə bildirdi ki, Şuranın dünənki iclasında daha 1510 yeni dərman vasitəsinin qiymətləri, həmçinin Şuranın əvvəlki qərarları ilə təsdiq edilmiş 3540 dərman vasitəsinin manatın məzənnəsinin dəyişməsi ilə əlaqədar olaraq yeni qiymətləri müəyyənləşdirilib. O ki, qaldı süni qiymət artırıb əhali arasında çaşqınlıq yaradan aptek rəhbərlərinə hər hansı bir qiymət uyğunsuzluğu, qiymət intizamının pozulması halları aşkar edərlərsə, İqtisadiyyat və Sənaye Nazirliyinin 195-2 çağrı mərkəzinə, anti-insar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinin qaynar xətlərinə 498-1501 və ya 498-1504 nömrələrinə zəng etmələri xahiş olunur. Sadiq Əliyev onu da bildirdi ki, apteklərdə süni qiymət artımına qarşı Səhiyyə Nazirliyi eləcə